Azərbaycanla Ermənistan arasındakı danışıqlar prosesinin mübahisəli məqamlarından biri də Qazağın 7, Naxçıvanın Kərki kəndidir. Görünəni budur ki, Ermənistan tərəfi bu məsələdən yayınmağa çalışır. Paşinyanın son açıqlamaları da bunu sübut edir. Həmçinin Ermənistanın son zamanlar sürətlə silahlanması da onu göstərir ki, İrəvan adı çəkilən kəndlərin sülh yoluyla geri qaytarılmasını istəmir. Bəs bu kəndlərin geri qaytarılması məsələsinin aqibəti necə olacaq? Rəsmi Bakı hansı halda hərbi yola əl ata bilər? Vətəndaşlarımız bu haqda necə düşünür? Onu elə sülh yolundan almasaq yaxşıdır. Onların bədəni girişəndə elə hərəkətlər eləyir. Mən heç istəmirəm o sülh müqaviləsində bağlanır. Bizim o qədər orada torpaqlarımız var. Sonra gedib alamayacaq ki, sülh bağlanmış. Bu nətər olur? Basar keçər var, bedi var, 50 yerimiz var. Onları gərək bir-bir qaytaraq. Sülh lazımdır, elə döyüşlə də olsa qaytaraq. Sizcə onu biz sülh yoluna ala biləcəyik mi o kəndlərdə? Yox, yəqin ki, yox. Ancaq o düz vasitəsilə. Ola da bilər, olmaya da bilər. O situasiyadan asılıdır. Ermənistanın tutduğu mövqeydən çox şey asılıdır. Sizcə sülh müqaviləsindən əvvəl yoxsa sülh müqaviləsindən sonra bu məsələ həll olunacaq? Əsasən bu sülh müqaviləsindən əvvəl həll olunmalıdır sizinlə. Yəni Azərbaycan hərbi yola əl ata bilər? Əlbəttə, o çox kənar vəziyyətdə, ən axırıncı vəziyyət ola bilər. Mənə gəlir ki, artıq onlar da yumşalıb, nə qədər silahlanmaya baxmayaraq, onlar da silahlanır, yəqin ki, biz də boşlayanmıyıq. Strateji mövqələr bizim əlimizdədir. İstənilən vaxt biz hərbi yoluna azad eləyə bilərik. Ermənicə sülh yoluna qaytara bilərik. Şükür Allaha ki, bizə Allah gözəl prezident qismət eləyib. Prezidentimiz çox təhsilli, çox belə diplomatik cəhətdən qüvvətli bir insandır. Amma biz hər şey döyüşlə əldə eləmişik. Yəqin ki, döyüşəcəyik. Ermənilərə heç nəyə inanmaq olmaz. Yəqin ki, biz döyüşüb alacaq kəndləri. Biz haqqımızı almalıyıq. Mənə gəlir ki, ermənilərə başlar zəlməli. Gedişət onu göstərir ki, sülh yolundan qaytarmaq mümkündür. Məncə Ermənistan artıq bunu gözə almaz zəvkiləşir. Sadəcə burada biraz mübahisəli mövzular var. Məsələn, biz Ermənistanla bizdə səfərimizə anklav olmalıdır. Baş kənd idi səfərimizə. Məsələn, o necə olacaq? Biz onu onlara qaytaracaq mı? Yəni, hüquq məsələsi var. Sülh yolundan olsa bu hüquq müstəvidə danışılmalı bir məsələdir. Əgər həll olunacaqsa, sülh müqaviləsindən əvvəl olmalıdır. Tam əvvəl özə, yəni sülh müqaviləsindən bir həftə, iki həftə əvvəl yəqin ki. Biz sülh yolu ilə də Ermənistanı vadar edərək ki, hər hansı bir gələcəkdə belə deyək, beynəlxalq enerji layihələrinin belə deyək, parçası olmağını onlara da izah edərək ki, onlar belə deyək, erməni diasporasının güdazına getməsinlər, çünki onların da marağını olmamalıdır, məncə düşünürəm. O zaman biz onları da ikna eləyərək, razı salaraq, o iddialarının vazgeçməsində diplomatik yolla məncə mümkündür, razı sala bilərik. Əgər olmasa, əlbəttə ki, hərbi yol optimal variant sayıla bilər.